Dostlar salam, necəsiz? Ümid edirəm hər şey yaxşıdır, yaxşı da olacaq. E, bugünkü dərsimizdə e, əbob əkop. Əgər əbob əkop bizə verilən sual a və b qarşılıqlı sadədirsə olarsa, nə edəcəyik, nəniyəcəyik və bu tipdə misalları siz üçün hazırlamışam. Ümumiyyətlə qarşılıqlı sadə ədəd, yəni ki, məlumatınız var. Qısa da mən deyim, qarşılıqlı sadə ədəd nədir? Qarşılıqlı sadə ədəd istənilən ardıcıl tək ədəd qarşılıqlı sadə olur nümunə olaraq onu deyə bilərəm məsələn 5 7 ardıcıl iki tək ədəddir ki, onların qarşılıqlı sadədir. Və istənilən ardıcıl ədədin qarşılıqlı sadədir. 15 16 və 1 ilə bütün ədədlər aralarında qarşılıqlı sadədir. Belə. Əbovəşov məsələsinə gəldikdə iki qarşılıqlı sadə ədədin, yəni iki dərcin, yəni istənilən halda qarşılıqlı sadə ədədlərin bu ikidən daha artıq ola bilər salıqların əbobu 1-ə yazmışam biz üçün düzdür formada. Əkobu isə onların hasilinə bərabərdir. Məsələn, deyək ki, 3-ün və 5-in əbobu nəyə bərabərdir? 1-ə. Əkobu isə onların hasilinə, yəni 15-ə bərabərdir. Misal nümunələrinə baxaq. Misal nümunələri, dostlar, belə deyək də, ümumi bir 10-11 dənə misal var ki, orta ağırlıq asandır da var, çətindir də var. Misal nümunələrinə tanış olun. Əsas odur ki, qarşınıza çıxdıqda e, necə reaksiya verib, necə həll edəyəsiz, onu öyrəyənin. Belə, yəni birinci misala baxaq. Deyir, x və y ardıcıl natural ədədlər isə əkob(x, y) + əbob(x, y) = 43, x + y-ni tapın. Dostlar, Ya yəni, misal şərt verərkən adicə adətən e, bunu hasanlıqla belə deyək də, misal təqdim edənlər, misal yazanlar hasanlıqla uşağa yeməltmək istəmirlər. Ona görə də dolayısıyla arzıl natural ədəd deyirsə, sizin ağlınıza o gəlməlidir ki, arzıl natural ədətsə, aha, demək bu qarşılıqlı sadə ədəddir. Qarşılıqlı sadə ədəddə bildiyimiz nədir? Əbubu nəyə bərabərdir? 1-ə əkobu isə nəyə bərabərdir? Onların hasilinə. Və ortudu üstə gəl bərabərdir 43. Bu kiçik tənliyi həll etmək lazımdır. Mən biri atsam 43-ün yanına olacaq x y = 42. Aha, iki hasilin elə o hasil ki, ardıcıl natural ədəddir. <coughs> Üzr istəyirəm, o həmin ardıcıl natural ədədlər hansıdır ki, əminəm ki, hamınız 6 və 7 deyirsiniz ki, 6 * 7 = 42 elədir. Bizdən cəmlini soruşduğuna görə 6 + 7 = 13-ə bərabərdir. Ümid edirəm başa düşdünüz. Demək, əbovu 1, əkobu onların hasili düstura görə, qaydaya görə. Bir ədədin yarısına keçirdim, 42 oldu, hasili 42. Bir çox ədəd ola bilərlər və söhbət şübəsinə natural ədədlərdən gedir və ardıcıl dediyinə görə də o hasili 42 olan ardıcıl ədəd 6 və 7-dir. Növbəti misala baxaq. Ə e, belə. Deyir, ikinci misal. X və y qarşılıqlı sadə ədədlərdir. Əbob(x, y) 130, x + 10 / y 14 isə x + y-ni tapın. Demə, misala neyə? İlk öncə bunu ortaq məxrəc tapaq. Bu ifadəyə ortaq məxrəc tapaq. Ortaq məxrəc də deyə bilərik. Hər tərəfi y-dən azad eləyək. X-i y-ə vurdum, olacaq xy y edik ki 10 bölüyə y-ə vursam y-lər gedəcək, qalacaq 10. Və hər tərəfə dediyimə görə şübhəsiz 14-ə də vurmalıyıyam, y, y olacaq 14y. Tamam, buraya qədər elədik. Bundan sonra yerinə qayda dövrəyə girəcək, necə? Yəni? yəni ki biz adam burada yazıb ki əkob x y 130 330-a bərabərdir. Ki həmin x y də qarşılıqlı sadə ədədlərdir. Biz demişdik qarşılıqlı sadə ədədlərin əkobu onların aslınə bərabərdir. Elə x y 130 yazmış və yaxud da əkob x y 130 yazmış e demənanı kəsb edir. Dolayısıyla bu x y-nin yerinə mən bu 130-u rahatlıqla yaza bilərəm. 130 üstə gəlsin 10 bərabər 14 y 14 y-nin buradan 140-a bərabər olacağı ki, ymdə 10-dur. Aha. y-ni tapdım burada ə y-ni tapdım, gətirib burda və yerinə qoysaq x vur 10 y, 10 x-i 130 isə x-im də buradan olacaq 13 olacaq ki, x-i də 13 tapdım. Cəmini məndən soruşur. 13 + 13 23. Aşağıdakı misala baxaq. Demək olar ki, eyni misaldır. Şübhəsiz bunu e, və bu x y qarşılıq sadə ədəddir. Bu halı gördüm, mən burada heç nə edə bilmirəm deyənə, ona görə də misalı sadələşdirməklə başladım. Çarpaz vuraq tənasüb kimi. X-i vuracam y-3-ə, bərabər olacaq 8-i də 2-yə vuracam, 16 eləyəcəm. Möhtərzələri açın. X y - 3x = 16. Yenə eyni qayda, yenə eyni xassə. Adam ekop xy 40 yazmış, amma könlü istəsəydi işini rahat yazsaydı belə də yaza bilərdi. Amma bizə həyatda rahat heç nə yox şübhəsiz. Ona görə də e, bu xy-nin əvəzinə 40 40 - 3x = 16. 3x-i bu yana aparsam 3x olacaq. 40-dan 16 çıxacam. Bunu bu yana, bunu bu yana apardım uşaqlar, çaşanlar. 40-dan ora çıxanda 24 eləməlidir ki, x'im də eləyəcək burada 8. X'im 8. Bax, hətta göstərirəm. 8-i nəyə vuran da 40 elir? Y-im də şübhəsiz ki 5 eləyəcək. Onların cəmi də 800 + 5 13. Növbəti misal. E, x y ardıcıl natural ədədlərdir. Aha, ardıcıl natural ədəd deyirsə, adam dolayısı ilə deyir, dostum, bu qarşılıqlı sadə ədəddir. 2 əbubu 1. Əkobu hər zaman hər hal-ukarda onların hasilinə bərabər. 111 x y-nin bərabər 110. Aha, indi irtdiyizsə ilahi nəyi nəyə vuranda 110 eləyir deyəndə burdan diqqət eləcəyin məqam Ardıcıl natural ədəd. O hansı ardıcıl natural ədəddir ki, hasili 110 eləyir? 10 * 11-dir. Cəmini məndən soruşur ki, 21. Belə 5-ci suala baxaq. Bu da maraqlı suallardandır. Adam deyib ki, A və B ardıcıl natural ədəddir. Nə gözəl. A və B dir. X - 5, əkob A və B 30x + 2. <coughs> Deməli dostlar, rahat olaq. Ya bildiyib onu bilirik ki ardıcıl natural ədəd deyir. Yəni deyirəm, dolayısıyla deyir bunlar necə ədəddir? Sadə qarışıqlı sadə qarışıq sadə ədədlərin əbobu, yəni bu dolayısıyla əbob AB nəyə bərabərdir? Əslində 1-ə. Amma adam x-5 yazıb deyirsən, sən 1-ə bərabər olmasan, oradan x-i tapırsan, aha x6 imiş. X-i 6 tapdım. Şübhəsiz ki, əbop AB qarşılıq sadə ədədlərdirsə 1-ə bərabərdir. Yəni dolayısıyla belə deyək də əbop AB x-5 yox, 1. X-i sadəcə 6 tapdım ki, gətirim burda yerinə qoyum, oradan da yerinə qoysam olacaq. Əkob AB 6 dənə 30 180 üzərinə 2 182. Aha, gəldi misalın həmin anına, həmin yerinə. Əbubu 1, yəni a və 182-dir. Ərkopda dedik, onların hasilinə bərabərdir və 182 bir çox ədədə bölə bilər. Qarşılıq sadətlər nəsil ola bilər. Amma adam yenə mənə demiş ki, arıcıl natural ədəddir ki, o şübhəsiz ki, 13 vur 14 olacaq ki, o da 182. Cəmini məndən soruşur 27. Ümid edirəm başa düşə bilirsiz, dostlar. Təkrarlayıram abob a bx - 5-ə bərabərdir. Amma əslində bu ümumi ifadə birə bərabər olmalı idi, çünki qayda öyrənmişik. Yazmışam sən 1 olmalı imişsən. Yəni x - 5 1-dir. Buradan x-i tapmaq üçün 2 burda gətirib yerinə qoyum əkobun qiymətini tapın. Aha. Bu da qəşəng misaldır və burada bəzi şeylərə toxunacağıq. Demək <coughs> qarşılı sadə ədəd. Yəni aha, adam bu səvar işimizi rahatlaşdırıb, bir tərəfdən rahat elib, amma axırını çətin elib. Eee, qarşılı sayı ədəd deyirsə, şübhəsiz əbubu 1, yəni eyni şeyi deməkdə mən yoruldum. Əkobuda onların hasil, yəni 1 üstə gəl a b bərabər 121. AB buradan bərabər olacaq 120. Aha, deyirsən Ya 120 bir çox ədəd var, yəni bir-birinin hasili 120 olsun. Və e, elə ədədlər olmalıdır ki, adam deyib ki, bu qarşılıqlı sadədir. Hələ gör biz görməzdən yazaq bir 120-ni yazaq. Sonra mən daha qısa yolunu sizə izah eləyəcəm. E, məsələn, deyək ki, 120 1-dən başlayıq. 1 * 20. Düzdür? Yəni də oş 1 * 120. Sonra 2 * 60. 3 vur e, 40 4 vur 30 5 vur 24 6 vur 20 Yəni bu şübhəsiz deyil. 8 vur 15 və 10 vur 12 və ondan sonra təkrarlanır. Yəni 12 vur 10 belə-belə gedir. Deyək ki, bu yolla nə edirik? Ya B ilə 120 tam. Bunlar qarşılıqlı sadə ədəddir. Amma 2 ilə 60 120 eləyə bilər, dostum. Amma bu o demək deyil ki, necə hər parıldayan qızıl olmadığına görə, hər hasil 120 eləyirsə, o demək deyil ki, bunca. Çünki amma bizə e, şərtdə bizə deyib ki, A və B qarşılıqlı sadə ədəddir. 2 ilə 60 heç bir hal-karda qarşılıqlı sadə deyil. 3 ilə 40 qarşılıqlı sadə ədəddir, nə gözəl. 4-dən 30-da deyil, ortaq böləni var 2. 5-dən 24 qarışdığı sadə ədədinə gözəl, 6-nın 20 deyil. 8-dən 15 qarışdığı sadə ədəd 10-la 12 deyil. Aha, mənə şərtlə cəminin ən kiçik qiymətini soruşur. Tutaq burada cəmi elədik 121. Burada elədik 43. Burada elədi 29, burada elədi 23. Məğer cavab neçə imiş? 23. Cəminin ən kiçik qiymətini soruşursa 23 sə digər qısa bir yolu da deyim. İndi bu burada bunu ona görə dedim ki, öyrüyənin ola bilər elə misal tipləri olacaq ki, ona diqqət etməməlisiz ki, hər hasilin istənilən cavabı ala bilər, alınır, amma ədədlərin arasında qarışıqlıq olub-olmadığını diqqət etməməlisiz. Digər rahat başqa yol budur ki, vuruqlara ayırırsınız 120. İndi burada 120 rahat kiçik ədəddir. Biz vuruqlara e, daha doğrusu burada belə ədədlərin hasil şəklində göstərə bilər. Ədədlər ola bilər 1500, 1200, oturub bir-bir belə yaza bilmərik. 120-ni vuruqlara ayıracağam. 2, 60, 2, 30, o da 2, 15, 3, 5, 5, 1. Deməli bu 3 dənə 2-dən, bir dənə 8. Bu 3 də təkdir. 3, bu da 5-də bir dənə 5. 2 dənə ədəd olduğuna görə şübhəsiz mən buradan 2 ədəd hasili şəklində 120 əmələ gətirməliyəm. Biri ya 8 vurulsun, bunların dəyəri də 15 və yaxud da 3 vurulsun, bunların hasili 40 və yaxud da 5 vurulsun 24. Bax bu 3 ədədin hasili 120-ni bizə verəcək. Və bir nüansda ümidlənirik ki ni istəyirlər ədəd ilk öncə əvvəllər demişdim 1-nə qarşılığı sadə ədəddir 1 və 120. Aydın oldu? Bax, üç neçə dənə 2 olarsa və ya da 3 olarsa fərqi yoxdur. Burada 3 dənə 2, bax 8, 13, 15. 2 ədədinin hasilindən təşkil olunduğuna görə şərhdə də görürsüz. 8 vursun bunların, ha, belə deyək də 15. Bir dəfə 3 vursun 5 ilə 8-in hasilı 40, bir də 5 vurulsun 3 ilə 8-in hasilə və 1 ilə 120. Bu cəmindən görürük ki, ən kiçiyi 23-ə bərabərdir. Ümid edirəm başa düşdüz. Aha. Burada baxaq. Bu da maraqlı misaldır. A B-dən böyükdür, C-dən böyük və bir-birinə fərqli sadə ədədlərdir. Aha, və 3 ədəddir. Dəyişən bir şey yoxdur. 5 ədəd olsun. Qarşılıq sadə ədəddirsə, bu o 1 əkobu isə onların hasilə, yəni a vur b vur c-yə bərabərdir ki, o da 111-ə bərabərdir. Eyni şeyi 1-i atsan bura abc eliyəcək 110, aha. 110 eliyəcək və bunlar aralarında üçü də bir-birindən fərqli sadə ədədlərdir. Gəl bir 110-u vuruqlara ayırıb baxaq bunun nə var bunda. 110 2-yə bölüşə 55. 5 11 11 1 Deməli 110 özü elə hə 5 vur 11. Özü üç sadə ədədlərdən ibarətdir ki, onların hasillə 110-a bərabərdir. Və şübhəsiz burda 11 A-dır, 5 B-dir, 2 də C-dir. Onların fərqidirsə 11-dən 5-i çıxacam. 6, 6-dan 2 cavab eləyəcək. 4. Dədim ki, 110-lərdə 110, 110 vurquları ayırdım. Yəni 113 sənədətdir. Bu getdikcə çətinləşir. Mən bir-bir fikirləşə bilərəm. Məsələn, 2 vurulsun, nə bilim, 5 vurulsun 11 tutaq atıram. Və ya hər nəsə ki, digər ədədlər də ola bilər də. Mən onları hasil şəklində yaza bilərəm. İndi bu daha məsləhətlidir vurqlara ayırıb ədədlərin özünü görmək. 8-ci suala baxaq. K və L qarşılıqlı sadə ədədlər. Əbov KL, Əkob KL = 100. Və bunun fərqi digər misallardan fərqi odur ki, K-lardan birini vermiş. Əbovda bunun heç bir fərqi yoxdur. İstənilən ardə birini verir, verməsin. Əbov = 1. Burada da K, hasilinə bərabərdir. KL = 100. Baxıram, məğer K-nı verilmiş. K-nın yerinə gətirib 11-i yazsam, oldu 1^11 L = 100. 11l = 99lm də bərabərdir 9. Yəni l neçə imiş? 9-a bərabər imiş. Növbəti sual. Aha, bu bayaqki suala biraz bənzərdir. AB qarşılıq sadə ədədlərdir, nə gözəl. Əgər kob AB 600 olduğuna görə bu şərti ödəyən neçə AB ikilisi var? Ya qarşılıq sadır. Bayaq dedik vuruqları 120 idi səhifələrimdə. 120-ni vuruqlara ayırdıq də dost ayırmadan öncə hasil şəklində də yazdıq. Bunu da belə də yaza bilərdi. Yəni 1 * 600, 2 * 300, 3 * 200, belə-belə ədəb böyüyür. İnsan yorulur. Nə isə bunun bayaq dediyim kimi vuruqlara ayırırsınız, ən yaxşı. 2 * 300 2 * 150 2 * 75 5 * 15 3 * 5 5 1 düz oldu 71 aha Yerlərində əşi yazdım problem yoxdur. Baxıram, bu 3 dənə 2, bundan bir dənə 8 çıxdı. 2 dənə 5-dən bir dənə 5 çıxdı. Bir də 3 çıxdı deyək. Düzdür? Yox, 2 dənə 5 25-dir. Aha. 2 dənə r olduquna görə şübhəsiz bu ya 8 və 25 üçə vuranda 75 nə asıldı? Ya 25 vurulsun 24 nə asıldı? Ya da ki 3 vurulsun 200-ün hasilidir. Və şübhəsiz 1 vurulsun 600-ün. 4 dənə kim deyirsə tələsir məncə. 4 dənə a-nın deyək qiyməti 8 25 3 1 ola bilər. B-ninkilər də deyə 75 24 200 600 oldu. Bəs sabah bunları yerində dəyişə bilərlər axı. Yəni 75 8 24 25 ona görə də 4 dənə yox. 8 dənə AB ikilisi vardır ki, bu şərti ödəyir. Cavab 8-dir, dostlar, diqqətli olun. <coughs> Belə test bankının sualdı bu, dedim biraz Aha. Bu isparkın sualı. Ardıcıl natural ədəd, aha, deyən ki, dolayısıyla bunlar nə imiş? Qarşılıqlı sadədir. Qarşılıqlı sadə ədədlərin əkobu nəyə bərabərdir? AB-yə. Çöldə də onu 13 göstərir. Çıxılsın. Əbovu isə nəyə görsür? 1. 1 biri də 2-yə vurunca lap yazım belə 2 * 1 = 58. 3ab bərabərdir 2ni 1ə vurunca 2 eləyir, keçdi o yana elə də 60 ab bərabərdir 20 adını oldu yəqin ki. Və sonuncu misal bu misal tip barədə biz növbət dərslərdə izah eləyəcəm. Nisbət tərasüb mövzusuna belə deyək də vidamızı toxunacağıq. Hər ədəd özünün qarısındakı qarısındakınə bərabər ol. Yəni a minimum 3 və onun qatları ola bilər. Yəni a 3k-dır, b-yim də 4k-dır. Gəcib yerinə yazsam, əkob 3k 4k üstə gəlsin əbob 3k 4k = 104, dostlar. Möhtərrizə xarizə çıxara bilərik ortaq vuruğu Nə var burada? Baxsən bu mötərizədə k. K-nı çıxartsam, bax k çıxartdı burada, burada da 3/4 qaldı. Ələbilər kimi soldan sağa yazım. Sağdan sola yazım. E, üstə gəlsin. Burdan da k-nı çıxartsam qalacaq 3 4 = 104. Aha. 3-lə 4, ya bu ardıcıl ədəddir bir kərə görürsüz və Necədir ədədi qarşılıq sadə, qarşılıq sadə ədədlərin hasili nəyə bərabər? Qarşılıq sadə ədədlərin əkobu olanın hasilinə bərabərdir. Hasil 12, çöldə də onu 12k gözləyir oldu 12k. Üstə gəl. Əvobu isə 1-ə bərabərdir. 1-i də k-ya vurdum 1k. Yəni k = 104. 13 dənə k 104 k-yım elədi 8. Aha, k-nı 8 tapdım. Tələsmək olmaz onda göy rusca ilə yazım, gətirib burda yerinə qoysam, bu olacaq 24, bu olacaq 32. Məndən fərqini soruşur. 32-dən də 24 çıxanda cavab eləyəcək 8. Belə ümid edirəm nə səhəsizə izah eləyə bildim. Eee məncə maraqlı misallar idi, inşallah bir faydam olar. Gələn dərsdə görüşənədək.